Yəni bu günlərdə Xankənddə baş verən hadisə bizim adına qəlibiyyət dediyimiz, qələbə dediyimiz, kalkulyasiya etdiyimiz hər şeyin üstünə xətcəkdi və onlar bizə göstərdilər ki, və və deyirlər ki, ayna bilmirəm, istəm bilə, ay bilə, nə biləm burada erməni xalqı hətta bəzi adamları evrə çıxardıblar ki, ay nə bilirəm erməni xalqı səndəni yandırır. Bu da erməni xalqı, buyurun meydanlarda, küçələrdə papazlan bir yerdə, ondan sonra Ermənistanı rəhbərliyərdə, ondan sonra Aray Qarutun yan ön sırada sarın cinayət törddi. Sarın irs mənbeynə haqq axdarışa güdən adam bu günləri paradq qəbul edir, bu günləri bayram keçirir, bu günləri nə bilir öz ağıllarıca öz nə bilir müharibə qurbanlarının qarşısına ətəli qoyur. Nə, nə var idi? Orda baxın, təkcə o ətillərin sayına baxırsınız. Mən bu gün o görüntülərə baxdım. Təkcə o ətillərə ora qoymuş şəxslərə. Hə neçə milyonlarla pul qaşdırıb? E? Əsteur düşürmənsən o biz bitirdik. Nə məlum məvkokutullar edirlər aybi bilmərəm. Mən də demişəm belini qırdıq dedik filan dedilər. Beliniz adı görülmür bunun. Odur onlar da rus əsərləridir. Baxım bir görüm. O hətta orkestr belə rus orkestridir. Niyə bir rusiya bizdən aid edirsiniz? Bunu gurucan ortasına da verə bilmirsiz. Siz hansı sülh orada qoruyursunuz? Hansı sülh bərpə edirsiniz? Hansı sülh yaratma missiyasıdır bu? Bu nə sülh? Yəni sülh yaradıcı tərəf Ya münsuf olan taraf, tarafsız olacak. Bu bir tarafsız değil ki mi? Ve bu ben deyim ha size. Azerbaycan'da keçirilen parada karşı bunların demarşıdır, bunların cevabıdır. Bilirsiniz. Ne ki burada Erdoğan geldi danıştı, işte orada da bak. Şimdi Putin'in özü yoktu Zaman bütün Rusya tam gücünden orada. Zaten Rusya oraya el koymasa, güç koymasa bu şeyler hiç baş verebilmez. Niye birden anota yoktu? Çay Rusya hükümeti, ne bileyim hay, ne bileyim Putin, ne bileyim Vladimir Vladimir istiyorsunuz. İç oğlu istiyorsunuz. Niye bir sorusan yoktu? Ay iç oğlu. Bu böyle sürü yaratma olmuyor. Niye sorusan yoktu? O dediğin için bak efirler hamsı. Dediğin bu kanat susamak. Nece hepsi olunacak, nece cezalanacak. Milyardları kim yiyip ne bileyim. Onu tutmak lazımdı. Bunu da herhalde hepsi lazımdı. E, bes, arayı karı dünyanı tutabilmeyen. Hepsi elemekte aciz olan bir hükümetin. tə tabələri burada bir-birini qanına suyur. Plan icra başçısı tutmaqara var ki, 2 dənə çaskovu gör, bir dənə çaskovu gövdə keçsin, qulu kimi yanında salsın, gətsin. Sənin hava icra başçın, hətta sənin nazirlərin belə bu ölkədə söz sahibi olub ki, onlar üçün də, də deməli, DTX e, xüsusi əməliyyat keçsin. Gəl qara maskallar, qara pəncəylər gəlsin. Fonsun bunun hava söz sahibicimi Şəhərdə durub mən varam. Mən bu nazirlikdə buranın böyüyəm, dəyəri var ki. Hansıncə başsı, canım da, özüm də, malım da, dədəm də, anam da, övladlarım da cənab prezidentə qurban olsun deyir ki, buran üçün belə ağır görüntülür, belə əməliyyatı keçirdindən bir gecə qara qartın yəni götürürdü orada. Və əməliyyat olacaq o. Öz ölkəsinin içində əzilmiş, sındırılmış, əslində yerlə birlədilmiş amma adıncə başsı olan Adam hazır olan, nazir məvuların adamları, nə bilim gedib o güya böyük-böyük daqlarla həməli əçədib gətirib. Ay belə taladılar, belə yedilər, belə dağıtdılar. Tamam, talanıb də, yeyilib də, da, dağılıb də, da", kim bunun çareli ki? Amma bir daha deyirəm, bizim məğrur bu günləri bir-birini qanına somaqla və cəmiyyəti bununla oyalamaqla o tərəfdə baş verənləri utmaq haqqımız yoxdur. Yo indi bir balaca mən deyirdim ha, Azərbaycanla sovetlərin balaca maketini qururlar, düzdür? İndi təzdənmən o artçaq deyən o verən Kanada, orada təzdənmən bax bu indiyə kimi müharibəyə qədərki bir artçaq sistem var. Onun biraz balaca formasını təzdən qururlar. Və təzədən bizim nə varsa, o da artıq bundan sonra imkanımız və gücümüz, keçən dəfə mən demişdim, bu qədər dünya üzrə müttəfiqimiz müttəfiqlerimiz ortada olacaq ki, biz de orada yeniden ameliyat getirdik, yeniden kurbanlar verip yeniden bu şeylerin nail Adamlar çıkıp derler ki, Xan kendine girseydiniz, Xan kendine girmediniz bu oldu. O yaxşıdır, bu yaxşıdır. Vererdik kurban, Vererdik, ben demiştim buradan böyle, çok da hiç şimdi böyle adlandı öyle. Ve 100 milyon adamım var dünya yüzünde. 110 milyon tek Azerbaycanlı var. Hala Türkiye var, hala Türk dünyası var, hala Azerbaycan sevdalılar, Azerbaycan'dan kenar, ne bileyim, e, gerekecek 10 milyon, 20 milyon da kurban vereceğim. Ama oralar o kan kendi. O bizim kan babamızın kendi. Aray Karatonya'nın at oynattığı. Ne bileyim o yarlı ettiği yer olmamalı bakı. Şimdi bir Allah ki bizim bunu hallelemek imkanımız ve gücümüz oldu. Yok eğer böyle gücümüz olmuşsa çıkın deyin de. Deyin ki e, bu, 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 biz bu kadar ne yeterik. Biz demir yoruk Ana dəmir yumruq. Niyə arai karatunyanın üstə çıxıramayız? Və arai karatunyan və başının o dəstəsi oraya gələn rus, nəbələ məslimərlə filan. Niyə cızlarından çıxdıqan dəmir yumruqların başına inmir? Məndə də rəngbəndən də, iki dənə o poanı qaldırıb o radın üstündə uçursam, o cəmaət oradan özünü dağılıb gedəcək. Və bayram dalınmayacaq. O zaman da məndə deməsən eşq olsun. Bax Ermani nam bucura davranacaq. Zaten bizim ayrı yolumuz yoxdur. Qoma qatanı həmişə qovublar. Biz necə ki müharibə meydanında sürətlə yərlədik, bu gün də hər an, hər zaman o sürəti bərpa edib o bu düşmənin üzərində yermək iddiyamız ortada olmalıdır. Və gerçək iddiyamız və onlar da fərqində olmadılar ki, addımını sağa sola səf attığınız zaman dəmir yumruq edəcəyi Bunlar bunu görmürlər. Biz də onu göstərməyirik. İndi qapanmışıq cari. Nə bilim. Prezident özündən əvvəlcə rəy xəyanətkar adlandırır. Bu bu onlar da bu prezidentə xəyanətkar deyir. O satdı, bu satdı, o satqındı, o adeptdi. Bu ölkədə adam gəlmiş, haqqında ciddi edilməmiş bir adam tanıyırsınız? Və bu liderlər bazındakı var ha, ölkədə istədil siyasi lider olsun, istə həcm etdi. Həmişə olunmuş və olunan və bundan sonra olunmağın de tək bir adam göstərin çıqğından ciddi deyilir. Əlhəma bir-birinə ləkəliyir, bəli. <laughs> Amma bir-bir deyirəm də, əslində yanlışdır. Zə, dediyim yanlış, yanlış oldu. 88, 89, 90-cı illərdə biz bu yola dirdikdə yə bu başımda bu üstən gəlir. Və bu artıq bunun təcrübəsi var axı. Sənin arxanda bu boyda təcrübə. Və bunu anlamırsansa, sən olduğun yer, sənin yerin deyil. Anlayanlı yerə isə bax, gecə xəyanət budur. Yə bu itrəbəssən, beşin sonra da tutmaq olar, bir insana öz tutmaq olar. Veya da hiç tutup onu elansız filansız deyirəm. De, o çasko onu gönder. Oradan yanına salsın, gətsin. Oradan da bağla Ay bunu reklam eləmək. Ondan sonra daha islahat böyle getdi. Ay ne bu? Və hər gün efirlərdən, hər gün dərhal hapsi olsun, dərhal tutulsun. Ne bileyim 28 milyar, 30 milyar, 10 milyar. Ne bileyim 700 min, 98 min, ne bileyim 120 min. Hamı puldan danışır, hamı paradan danışır. Kardeş, onu bak, başınızı çöğürün. Başımızı çöyürüm biraz o tarafa. Sonra göreceğiz ki bak iş böyle görülür. Bu ben her zaman demişim. Düşman olup ne olur ki, öğrenmek lazım değil. Bu kadar muharebeden sonra bu kadar azilden e, kısa müddet sonra böyle boy göstermek doğrudan gerçekten de bir e, halkın bir milletin adına gurur verecek şey. Biz neyle başkulu? Galibiyatı biz kazanalım. Şahidimiz verelim. Demek o, o kadar O igi dö olanlarımız meydanda öz ö, gücünü ortaya qoyar. He? Qalibiyyətin boyunu da bunlar göstərər. O harda yazıldı? Və kim eladı bunu? Kim də bunun məsuliyyətini daşıyır? Kim buna məsuliyyət daşımalıdı? Kimə soruşmalıdı? Kim deyir? Qardaş bax, yəni həm də bunun çəşviyat falan da olmalıdı axı. Buların xəbəri yoxdur ki, bu, bu, bu proses hazırlanır. Baş xəbəri var içə bunun qarşısını əvvəlcə almaq üçün. Heç olmasa bir bəyanat göndərir ay dövrəcə elənməyin. Quraraq sizi. Niyə olmadı? Amma burada bir-birinə rahat bəyanat verirlər. Hə? Əli Kərimli Osman qızına, Osman qızı Əli Kərimliyə, orada nə bilirəm, da Leman Ələşirəf qızın bir şahinə, bir şahin Ələşir Əsraf qızına, nə bilirəm, İlham Əliyev o müxalifət liderlərindən, müxalifət lideri İlham Əliyev hamı bir-birinə burada hamı geroy çatır və bir-birinin başı. Ha düşmən orada bir cür hopudan çıxır. Düşmən heç baxan yoxdur. Biz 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 bir, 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 bir millətin övladlarıyıq. Biz bu xalqın, bu millətin balalarıyıq. Yaxşı, tamam. Hətta düşmənçilik varsa belə bu prosesin gedişində bir 3 il, 5 il bilmirəm, bir il, bir normal bir araya gəlib bu problemi çözüb sonra düşmənçiliyimizə davam edəcək. Dünyə də aldadı idi. Məcəllə bilmirəm, əcəb, mən. Doğrudan heç Ee, özümü de zor duram ben ben bu bu böyle ağır ifadeler de işlemek olur.